Şərqiyə. Fəxri gəlib gedir bura. Bəli, müəllim, tez-tez gəlir bura. Səmədlə maraqlanıb heç. Yox, müəllim, eləcə soruşdu ki, hanı o? Dedim, yoxdur burada, Türkiyəyə gedib. Hə, Türkiyəyə getdiyini bilin? Bəli. Şərqiyə, onda mən sənə bir balaca tapışırıq verim. Nəzarətdə saxla. Bu günləri Səməd gəlir mən. Bəli, müəllim, bilirəm, mənə deyib. Ay, sağ ol. Səməd burada olanda, Fəxri gəlib eləsə, sən çalış ki, ondan üzə gəlməsin. Nəsə olub, müəllim? Yox, elə bir əhəmiyyətli bir şey yoxdur. Bizim Fəxri bir qız istəyir. Araları deyib. İndi də işitirəm ki, həmin qız Səmədlə görüşür. Hı. Deyəsən, şəkil zaça etdiriblər. Onu da paylaşıblar, o da gəlib bizim uşağın gözünə deyib. Ehtiyat edirəm, hə? Deyirəm, birdən Səməd burada olanda Fəxri gələr. Yəni, nə isə bəxanə eləyər, davadalaşsalar. Bax, elələ ki, onlar üzə gəlməsin. Siz o polis qızı deyirsiniz, kapitan olmalıdır. Adı da Məryəmdir. Sən tanıyırsan bunu? Bəli, Fəxri müəllimlə neçə dəfə gəlib bura. Tapışırıb, özü də şəxsən özüm qulluq eləmişim. Hə. Ta gəlməyəcək Şərqiyə. Qız işini Bakıya dəyişir. Ona görə deyirəm ki, birdən Fəxri gələr bura, əsəbini Səmədin üstə dökər. Başa düşdün? Bəli, müəllim, başa düşdüm. Cövdət, qadan alım, zəh vurmuşdum, aşmadım. Yəqin məşğulsan. Gör, gör bacı sənə nə deyir. Bacının sənə işi düşüb. Bacı qurban, o məni qorxduğun dükan vardı, lambat dükanı. Yəqin onun yəsindən tanışsan. Sənə ona deyir, verdiyin üzüyü satmaq istəyirəm. Birdən aldadarlar, ona bir qiymət qoysun. Bacı yazıqdı axı. Ah, sən nə qanmaz adamsan. Demədim mənə zəng eləmə, demədim nömrəmi sil telefondan. Köpək oğlu, bir torba qızıl aparandan sonra səsin nə gör çıxır? Gəl bir məni tanıma, haramızada. Salam, Fəxri. Hələ kimə salam. Səmədlə danışmamısan, zəhsad eləməyib. Elə bir az əvvəl səs göndərmişdi. Nə deyirdi? Gəlir, istəyirsən səsi açım, qulaq as. As görüm. Şərqiyə.
Şərgə xanım salam. Oteldən çıxdım, aeroporta gedirəm. Gün ortaya orada olacağım. Evə getməmiş gəlib işə deyəcəm. Yəqin orada olarsan da. Salam Səməd, salam. Əlbəttə işdə olacağım. Nə vaxt gəlsən buradayım. Aydındır. Gələn kimi sən deyən söhbət eləyəcəm. Yaxşı. Mən Şamil. Ay əcəb eləmsən, xoş gəlmişsən, səfa gətirmişsən. Aha. Hə, bu deyə, bu deyə. Hə, yaxşı. Frəngiz, Şamil gəlib, bir dənə tez çay tədarik elə də. Şamil kimdir, ev yiyəsi? Ədə sevdanın kürəkəni. O, xeyr ola. İndi deyim, evinə niyə gəlmişsən? Nə bilim, gəlib də, gəlsin görək nə deyir. Şamil, xoş gəlmişsən. Keç içəri, gəl. Yox, Teymur kişi. Elə bir kəlmə burada deyim. Yox, yox, yaxşı alınmır axı. Qapıdan niyə qaydasan? Gəl içəri, gəl. Gəl. Hoş gelmişsiniz. Buyur Şamil, geç. Belki oturaq. Elə həyətdə də deyə bilərdim. Ay, deyirsən oturaq. Oturaq da. İşlər necədir? Hələ də Rusiyadasın, yoxsa qayıdıb gəlmirsən? Hə, oradayım. Uşaqlar da yanımda. Bazar günü gəlmişəm, toya çağırmışdılar. Habil dayı zəng eləmişdi. Biraz oradan-buradan danışdıq. Sən demə, ləmanı boşamışsınız. Habil elə dedi. Elə deyil. Ayrılmayıblar. Bunu ayrılmağını ayrılıblar, amma məsələ sənin bildiyin kimi deyir. Teymur kişi, nə fərqi var? Nəticə ki, mən deyəndi. Yaxşı. Başa düşdüm. Qoy olsun. Nəticə sən deyən kimidir. Davranışından belə görürəm ki, evə görə gəlmirsən. Həh, yaxşı ki, boşa çıxdı. Bir aydır qızı boşamısınız, nədənsə mən heç yadınıza düşmürəm. Bir dəqiqə xahiş edirəm. Şamil, gəl azı danışıb birbirimizin xətrinə dəyməyək. Ləman sənin yoldaşının dayısı qızıdsa da, Cövdətin də əmsi qızı düşür. Həyatda hər şey olur. Boşanmaq məsələsi də sənin bildiyin kimi dövr. Gəl sözü uzadıb qiymətdən salmayaq. Ev boşaltma lazımdır. Bəli, satıram. Satırsan nə yaxşı? Qiymətini deyil, biz alırıq. Yox, sizə satmıram.
Niye? Bizim pulumuz puldur. Kürengiz. Gel mətbəxe. Niye? Bize satanda ne olur ki? Olmur da Teymur kişi. Olmur. Kızını bədbəxt edib, özüyle de konuşu olmak istəyirsiniz. Bunu Habil dayın dedi. Yox. Buna Habil dayı demeyeyim. Mən özüm bunu başa düşəcək yaşdayım. Ha. Onda Habil dayın əvəzinə danışma. Neysə, onsuz da danışmağa bir şey kalmadı. Bura gələndə Sevda xala xahiş elədi ki, sizlə sərt danışmayayım. Bir ayda sizə vaxt verim. İndi aydın oldu. Onda əm qızına mənim adımdan təşəkkür eləyərsən. Deyərsən ki, əmin oğul dedi ki, hörmətinə görə çox sağ olsun. Cövdətin zənginin istisi getməmiş hörmətli əmin oğlu iç yüzünü açdı. Onu Sevda doldurub göndərib. Habilin bundan xəbəri yoxdur. Sevda kimdir? Habilin bacısıdır da. Ərgəmişən düşüb Efrəngiz. Baltala. Nəyi baltalayacağım? Olan deyirəm də, bu Sevdanın sözüdür, Habilin sözüdür. Onlara evi satma. Bilirsən, o nə deməkdir? O deməkdir ki, yəni onların üzünü görmək istəmirəm.